Bu bir cümleyə inansaq bəsdir Rəcəb ayında. Ya mən ərcuhu li kulli xeyr. Ey Allah ki, bütün xeyirlər ondan gözlənilir. Bu bir dənə cümləyə inansaq bəsdir. Əl çəkmə xoşu gəlir ki, yox, mənim ümidim var, məni bağışlayacaqsın. Ümidim var. Mən bir dənə söz deyim, yadıma düşdü. Nüdbə duasının əvvəlində belə bir söz var. Deyir ki, sən peyğəmbərlərdən, imamlardan əhd aldın. Əhd aldın. Və onlar sənə söz verdilər ki, gedib dünyaya insanları hidayət edəcəklər, özləri azğın yola düşməyəcəklər. Və alimtə minhumul vəfa, sən gördün, bunlar düz deyirlər. Onları axırlarından xəbərdar elədin. Onları əmin elədin ki, gördün, düz söz verdilər. Hələ dünyaya gəlməmiş ruh aləmində. Söz verdilər, sən gördün, düz deyirlər. Dedin ki, axırız, bəlli elədin də axırlarını. Arxain elədin. Onlar imtihana bizim anlamımızda gəlmir, görək nə olacaq. Yox, onlar bilir nə olacaq. Nə üçün? Və əlimtə minhumul vəfa. Gördün ki, düz deyirlər. İnandırım sizi biz də bir dəfə Allaha söz versək. Ki, bax, Rəcəb ayı daxil olanda ki, mən sənə ciddi söz verirəm. Özdə özüvə söykənib yox. Elə öz rəhmətvə sığınıb söz verirəm ki, mən day dəyişəcəm. Sözündə düzlüyü görsə, sözündə düzlüyü görsə. Necə peyğəmbərlər imamları seçir, Rəcəb ayının birinci gecəsi səni də seçəcək və səni arxain eləyəcək. Və sən elə bir mərhələyə çatırsan, sanki o arxainlıqdan azğınlaşmayasan. Bircə dəfə ona ümid eləyib, ona arxalanıb söz versə ki, bax, mən də qutardım, düzəldim mən. Amma ciddi desə, Allah mələklərinə deyəcək ki, bu düz deyir. Bu düz deyir. Bunun aqibətindən özü xəbərdar olacaq. Hansısa yolundan xəbərdar olacaq. Gördü ki, Həzrət Əli düz deyir, anasına dedi ki, Kəbədə dünyaya gələcək bu. Bir adam Kəbədə doğulursa, axırı bəllidir də. Kəbənin divarı yarılırsa, doğulursa, vəssalam. Nə qədər sən Quranda təkrar edirsən ki, innəkə, innəllaha alə kulli şeyin qədir. Biz bir dəfə buna inanaq. Allah hər şeyə qadirdir. Yəni, mənim kimi biçarə, mənim kimi günahkar, mənim kimi çox pis özümə deyirəm, pis insanı da dəyişməyə qadirsən. Gücün çatar, bacararsan. Sən hətta məni dəyişməyi bacararsan. Və bu məntiqlə, Rəcəb ayında Allahla münacat eləsək, bilirəm də bacararsan. Quranda neçə dəfə təkrar deyirsən ki, mən bacararam, bacarığı məndə göstər. Hamı da heyran qalsın, desin, bu dəyişdisə Allah qüdrətdir doğrudan. Bu da dəyişdi. Bax, bu inamı Rəcəb ayının əvvəlində Allah bizə aşılayır ki, bu iki ay və mübarək Ramazan ayında bu inamla Allah qapısına gedək. Ümid varam ki, Allah... Bilirsiniz, bizim dinimiz ümid dinidir də. Fikir verin, intizar fəlsəfəsi. Axır deyir, imam zamanın zuhuru. Bu məlumatı verir Allah insana. Bir oyunu oynayırsan elə bil, axırda deyirsən qalibsən. Görün, nə qədər pozitiv bir dindir bu. Əvvəldən sənə vəd verir ki, sən oynadığın oyunda qalibsənsən. Oyunun axırını oyuncuya xəbər versin, necə olar? Bizdə ümid yaratmaq üçün deyib, bu dünya Allah vədə verir ki, dünya salih qullarına miras qalacaq. Yəni, bu dünyanın sonu şər xeyrə qələbə çalmayacaq. Bunu mən deyirəm. Bu sözə inandın. Artıq dünya dağılsa da həmişə deyirsən, mənə söz veriblər. Bax, sənin ümidivi yoxlayır. Onda irad tuturlar ki, belə olsa onda adam deyər ki, yaxşı olacaq, mən neyim, xeyr. Onsuz da yaxşı olacaq. Amma sən də adı yazdır ki, o yaxşı olmağa mən də bu xidmət elədim. Adı bir yerə yazdır. Onda adam həm ümidlənir, həm fəaliyyət göstərir. Allah deyir, mən onsuz da düzəldəcəm. Kim adını yazdırdı, yazdırdı. Hər bir hökmü bu dinin, xüsusən bizim məktəbimizdə ümiddir. Ümidə söykənir. Ona görə də bizim ümidsiz olmağa haqqımız yoxdur. Nə millətimiz haqqında bədbin olmağa haqqımız yoxdur. Müsəlman düzələn deyil, biz bugündəyik filan. Bu şeylər hamısı şeytanın vəsvəsəsidir. Biz düzəlmişik, düzəlmə yolundayıq, bizdən asılıdır, bizim iradəmizdən asılıdır. Biz Allaha sığınaraq boynumuza düşən işləri görsək, biz dünyanın ən öndə gedən nümunəvi xalqına çevrilə bilərik. Bu inam toxumlarını Allah özü səpir qəlblərdə və həm mənəvi, həm ictimai, hər baxımdan bu inkişaf ümidi insanda olmalıdır. Bu boş ümid deyil.
Bu tutarlı ümiddir, dəlillə sübuta əsaslanan ümiddir. Allah bu ümidi qəlbimizdən çıxartmasın inşallah. 26 fevral.